Əvvəllər alıcılarda bazar adlı bir ənənə var idi. Kasıb və ya imkanlı hər kəs tədarükünü görmək üçün ən azı həftədə bir gün bazara gedərdi. Kartofunu, soğanını, südünü, ətini və s. bazardan alardı. İndi isə bu cür alıcılıq qabiliyyəti olduqca aşağı düşüb. Bunun səbəbləri arasında böyük marketlərin sayının çoxalması da var. Alıcı qabiliyyət biraz yaxşıdır öyle. Azdır da, vəziyyət biraz, nəsə yaxşıdır öyle. Biraz zəifdir, axır aylardır. Cəmatla nəsə. Bəs bunun səbəbini nədə görürsünüz? Əsas iş yerləri lazım. İş yeri, cəmat işləsin, maaş alsın, pazarlığın eləsin. Vəzirinlə əlaqədir, əsas iş yerləri lazımdır. Bəs böyük marketlərin sayının çoxalması buna təsir edir sizcə? Bəli, bəli, bəli. Məsələn, 3 il, 5 il bundan qabağa 10 dənə mağaza var isə, indi sayı artıb. İndi çox adam bazarlığını iri marketlərdən edir. Kənd təsərrüfatı məhsullarının marketlər ayaq açması da necə deyərlər bazarların bazarının ölümünə səbəb olub. Marketli böyük marketlərin sayının çoxalması da buna təsir edir. Çox böyük təsir edir. Yardan da çox. Market təmiz sarıq gedir, əl-ayaq təmiz gedir, alır çıxır, belə pal çıxır, nə bilim, mağazı. Ona görə market yaxşıdır, təmizliyinə görə, bəli. Alış-veriş edərkən bazarlardan çox istifadə edirsiniz yoxsa marketlərdən? Biz əsasən marketlərdən istifadə edirik. Çünki o marketdə orada olan malların, yəni qarantiyaları, belə deyək, gecikmiş malların yoxlamalar olur üstündə, vaxtından tez götürürlər. Yəni bizdə də yəni keyfiyyətə görə yəni, bazarın çox marketləri üstün tuturuq. Müştərilərin azalmasına baxmayaraq yenə də ən azından həftə sonu bazara gedib alış-veriş edənlər var. Bazarlardakı bəzi əlverişli şəraitlər marketlərdə yoxdur. Məsələn, alıcı qiyməti aşağı düşürərək öz büdcəsinə uyğun şəkildə bazarlıq edir. Marketlərdə isə standart qiymət və çəki. Alış-veriş edərkən bazardan istifadə edirsiniz yoxsa ən çox marketlərdən? Bazarda. Bazarda daha ucuzdur. Marketlər sizə bahadır? Bəli. Bəs ki, genik cəhətdən sizə bazar təmizdir yoxsa marketlər? Baxır bazarın arasında. Hərən özün müştərisi var, gedir ora, bilirsən ki, o təmiz eləyir. Marketdə də olur da, vaxt ötmüşlər, o qədər yağ almışam, vaxt ötüddür. Ən çox bazarlardan. Nəyə görə? Çünki bazarlarda, sözün düzü, marketlərdə qiymət aşağı salmaq olmaq, bazarlarda marketdə nədir, fərqli olaraq yəni, qiymət aşağı salmaq olur. Yəni, bazar daha üstündür, özdə orada, nətə deyim, daha təbii olur. Yəni, tanıdığın insanlar orada olur, yəni marketdən çoxsundakı satıcıları tanımırsan, amma orada məsləhət, məsələn, mal verirlər. Alış-veriş edərkən, əlbəttə ki, İndi baxır, bir çox çeşitli mallar bazarda da olur, marketlərdə də olur. Belə meyvə tərəvəz olanda əlbəttə ki, bazarlar yaxşı olur, çünki orada səhərlər gətirirlər kəndlərdən. Sovetlər dönəmi ilə müqayisədə fərdi qaydada kənd təsərrüfatı ilə məşğul olanların sayında nəzərə çarpacaq azalma müşahidə olunur. Təbii ki, bu da bazarlara olan tələbatın azalmasına gətirib çıxarır. Marketlərin, alış-veriş mərkəzlərinin olması inkişafın göstəricisidir. Ancaq ümid edirik ki, bu inkişaf bazarları yox etməyəcək, çünki bazar özü bir ənənədir.